الحمد لله رب العالمين، والصلاة والسلام على خير خلق الله وعلى آله وصحبه ومن سار على دربه واقتفى أثره إلى يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا. Amma ba'd. Möhtərəm qardaşlar, və bu gün İbn-i Qayyim Əl-Cəvziyyə, yəni bu günə kimi gətirdiyi fəsillər hamısı çoxunluq günahlarla əlaqəli olduğu üçün, yəni günahlarla, yəni günahlardan, böyük və kiçik günahlardan və onların zərərlərindən danışdı və 10-15 dərs, yəni 15 fəsili təqribən, yəni tövhidlə əlaqəli olan məsələlərə ayırıb və təbii ki, bütün bu fəsillər və keçdiyimiz dərslərin hər birisinin tövhidlə əlaqəsi var və təbii ki, tövhid bütün günahlardan, insan tövhid üzərə olduqda, əqidəsi sağlam olduqda günahlardan da çəkinir. Və əqidənin saflığı, sağlamlığı insanı bütün günahlardan, kiçik günahlardan, həmçinin böyük günahlardan çəkindirir. Çünki tövhidin sağlamlığı insanı Allah Subhanahu və Taalənin qorxusuna çağırır. Və insanın əqidəsi sağlam olmadıqda insan başqa-başqa yollara əl atır, günahlara əl atır, kiçik və böyük günahlara. Və necə ki, keçən dərsimizdə bir hədisi xatırladıq, sadəcə orada bir nöqtəni zikr etmədik. Dedik ki, hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu ki, cümə ilə cümə arasında olan günahlar və Ramazanla Ramazan arasında olan günahlar bağışlanır. Orada bir Peyğəmbər sallam, bu idəcütuni bətil kəbəir. Əgər böyük günahlardan çəkinilərsə, əgər insan böyük günahlardan çəkinmirsə, onun kiçik günahları da Allah Subhanahu və Teala onun kiçik günahlarını da bağışlamır. Allah qorusun. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədisdə istisna gətirdi ki, İzə citunu ibətil kəbəir. Əgər böyük günahlardan çəkinərsə insan, Allah Subhanahu və Teala onun cümə ilə cümə arasında olan günahlarını, Ramazanla Ramazan arasında olan günahlarını bağışlayar. Kiçik günahlarını bağışlayar. Və o nöqtəni keçən dərs xatırlamağı unutduq. Və Şeyx Rahiməhullah bugünkü mövzuda, bugünkü fəsildə Allah Subhanahu və Teala'nın yaratmaq sifətindən. Deyir ki, Allah Subhanahu yaratdıqlarını yalnız özünü təsdiqləmək, təkləmək, təkləndirmək və özünü yalnız Allah Subhanahu və Teala'ya ibadət etmək üçün yaratdı. Fəslin başlığını belə gətirir. O buyurur ki, İnna Allaha Azzə və Cəllə ərsələ rusuləhu və ənzələ kütübəhu və xaləqəs səməvəti vəl ərdə liyu'rafə və yu'bədə və yuvahhədə və yəkunəd dinu kulluhu lilləh. Allah Subhanahu və Teala elçilərini, peyğəmbərlərini göndərdi və kitablarını nazil etdi və göyləri və yerləri yaratdı ki, liyu'rafə və yu'bəd, tanınsın, Allah Subhanahu və Teala'nı tanısınlar və ona ibadət etsinlər və Allah Subhanahu və Teala'nı təkləşdirsinlər və yəkunəd dinu kulluhu lillə və bütün din də Allah Subhanahu və Teala'ya aiddir. وَالطَّاعَةُ كُلُّهَا لَهُ Və hər bir ibadət də ona olunur. İtaət də ona olunur. وَالدَّعْوَةُ لَهُ Dəvət də ona yönlənsin deyə Allah Subhanahu və Teala elçilərini göndərdi və kitablarını nazil etdi və yerləri və göyləri yaratdı. Öncə ki, Allah Subhanahu və Teala Zəriyyət surəsinin 56-cı ayəsində İnsanın yaradılış qayəsini
bizlərə çatdıraraq buyurur ki: "وَمَا خَلَقْتُ الْجِنَّ وَالْإِنْسَ إِلَّا لِيَعْبُدُونَ." Mən insanları və cinləri yalnız və yalnız mənə ibadət etmək üçün xəlq etdim, yaratdım. Və Allah subhanəhu və teala Hicr surəsinin 85-ci ayəsində buyurur ki: "وَمَا خَلَقْنَا السَّمَاوَاتِ وَالْأَرْضَ وَمَا بَيْنَهُمَا إِلَّا بِالْحَقِّ." Biz göyləri və yeri və onun arasında olanları yalnız haqq üzərə xəlq etdik, yaratdıq. Və başqa bir ayət kərimədə Allah subhanəhu və teala Talaq surəsinin 12-ci ayəsində buyurur ki: "Allahu ləzi xaləqə səbə səməvətin və minəl ərd mithləhünnə yətənəzzəlül əmru beynəhünnə litə'ləmû أَنَّ اللَّهَ عَلَى كُلِّ شَيْءٍ قَدِيرٌ وَأَنَّ اللَّهَ قَدْ أَحَاطَ بِكُلِّ شَيْءٍ عِلْمًا." Allah subhanahu wa ta'ala 7 qat göyləri və yeri, onun mislində də yeri yaratmışdır. Allah subhanahu wa ta'alanın əmri onların arasında nazil olur. Nazil olur ki, lite'lemu, bilsinlər ki, ennallaha alə kulli şeyin qadir. Bilsinlər ki, Allah subhanəhu və teâlə hər şeyə qadirdir. Və ennallaha qad əhata bi kulli şeyin ilmə. Və Allah subhanəhu və teâlə ilmi ilə hər bir şeyi əhatə edir. Və Allah subhanəhu və teâlə sonra xəbər verir ki, ennəl qasdə bil xalqi vəl əmri ən yu'rafə bi əsmaihi və sifatihi. Və Allah subhanəhu və teala xəbər verir ki, bundan, həqiqətən də bundan, ondan məqsəd, bunda məqsəd yaratmaqda və əmr etməkdə məqsəd olur ki, Allah subhanəhu və tealənin adları və sifətləri tanınsın, bilinsin. Və yu'bədə vəhdəhu lə yuşrakə bihi. Və Allah subhanəhu və tealəyə, yalnız Allah subhanəhu və tealəyə ibadət olunsun və ona heç bir şey şərik qoşulmasın. وَأَنْ يَقُومَ النَّاسُ بِالْقِسْطِ وَإِنْسَانْلَرْ دَا عَدَالَتْ üzərə olsunlar. Deyə, وَهُوَ الْعَدْلُ الَّذ۪ي قَامَتْ بِهِ السَّمَاوَاتُ وَالْأَرْضِ. Və o ədalət ki, hansı ki yerlər və göylər onun üzərində qurulmuşdur. Allah subhanəhu və teala bu haqda buyurur ki, Hədid surəsinin 25-ci ayəsində: "Laqad arsalna rusulana bil bayyinati wa anzalna ma'ahum al kitaba wal mizana li yaquma an nas bil qist." Biz artıq elçilərimizi göndərdik açıq aydın bir dəlillərlə. "Wa anzalna ma'ahum al kitab" və onlarla bərabər kitablar nazil etdik. "Wal mizan" və haqq olan mizan nazil etdik ki, liyaqumə nəsu bil qist, insanlar haqq üzərə olsunlar, deyə. Fə əxbərə subhanəhu ənəhu ərsələ rəsuləhu və ənzələ kütübəhu liyaqumə nəsu bil qist və huvəl ədl. Və Allah subhanəhu və teala yenə xəbər verir ki, peyğəmbərlərini, elçilərini göndərdi və kitablarını nazil etdi ki, insanlar ədalət üzərə olsunlar. Və min əzəmil qisti huvəl təvhid. Və deyir ki, ən böyük ədalət, ən üstün ədalət də nədir? O, huvə təvhid, təvhiddir. Allah subhanəhu və tealəni təkləşdirmək və şirkdən uzaq olmaqdır. Və huvə rəsul ədli və qavamuhu. Və deyir ki, və təvhid isə ədalətin başı və əsasıdır. Və innə şirkə zulmun. Və həqiqətən də şirk zülmdür. Necə ki, Allah subhanəhu və tealə Luqman surəsinin 13-cü ayəsində belə buyurur: "İnnəş şirkə ləzulmun azim." Həqiqətən şirk çox böyük zülmdür. "Fəşşirku əzəmu zulmi." Və deyir ki, şirk ən böyük zülmdür. Zülmlərin ən əsası və ən üstünüdür. "Və təvhidu əədəlül ədli." Və təvhid isə ədalətin əsasıdır. Yəni, ədalət tövhidin üzərində bina olmuşdur. فَمَا كَانَ أَشَدَّ مُنَافَةً لِهَذَا الْمَقْصُودِ فَهُوَ أَكْبَرُ الْكَبَائِرِ. Və deyir ki, tövhidə zidd olan, qarşı gələn, onu inkar edən
Hər bir günah, hər bir şey ən böyük günahdır. Və təfavutuha fi daracatiha bi hasabi munafatiha lehu. Və günahın da ən böyükləri onun nəfiyinə görə, onun inkarına görə. İnsan tövhidi nə qədər naqis olsa, nə qədər tövhidə qarşı gəlsə, günahın dərəcəsi də o qədər böyük olur. Allah qorusun. وَمَا كَانَ أَشَدَّ مُوَافَقَةً لِهَذَا الْمَقْصُودِ فَهُوَ أَوْجَبُ الْوَاجِبَاتِ وَأَفْرَضُ الطَّاعَاتِ Və tövhidə bu məqsədə ən yaxın olan, ən müvafiq olan, o da tövhidə ən yaxın olan, ən vacib olan, yəni insanın günahlardan ən uzaq olmasına səbəb olan tövhiddir. Və vaciblərə ən yaxın olmasına insanı çatdıran tövhiddir. Və əfradu ta'at və fərzlərin insanın Allah subhanəhu və tealəyə itaətdə itaət etməsinə yönləndirən tövhiddir. Və sonra Şeyh Rahiməhullah buyurur ki, fətəəmməl həzəl aslə haqqa təəmmül və deyir ki, bu əsli, bu əsası haqqı ilə tədəbbür et, haqqı ilə fikirləş, düşün. وَاَعْتَبِرْ بِهِ تَفَاصِيلَهُ Və deyir, onu təfsilatı ilə onu dərk et. Dərk et ki, Allah subhanəhu və tealənin ən böyük ədalətli, اَحْكَمُ الْحَاكِمِينَ Hökum verənlərin ən üstünü olduğunu daha da dərk edəsən və biləsən, haqqı ilə biləsən. Və ələmul alimin və bilənlərin ən üstünü olduğunu dərk edəsən. Fima farzahu alə ibadihi və harramahu aleyhim və təfavutu maratib at-ta'ati vəl ma'asi. Və Şeyh Rahiməhullah buyurur ki, insan tövhidi haqqı ilə bilsə, onu tədəbbür etsə, onu düşünsə və Allah subhanəhu və tealənin əmirlərini tanıyar. Və günahlardan, ona haram olan şeylərdən çəkinər və itaətin və həmçində günahların mərtəbələrini bilər. فَلَمَّا كَانَ الشِّرْكُ بِاللَّهِ مُنَافِيًا بِالذَّاتِ لِهَذَا الْمَقْصُودِ كَانَ أَكْبَرَ الْكَبَائِرِ Və deyir ki, şirk tövhidin əksi olduğu üçün və bu məqsədin tövhidin məqsədinin əksi olduğu üçün, onu inkar etdiyi üçün ən böyük günah sayılır. Və huva əkbarul kəbəyir. Günahların ən böyüyü sayılır. Aləl itlaq, yəni ümumən, yəni ümumi olaraq, yəni ondan da böyük günah yoxdur. Necə ki, Allah subhanəhu və tealə buyurur, İnnə Allahə lə yəğfiru ən yüşrəkə bihi və yəğfiru mədunə dəlikə limən yəşə. Allah subhanəhu və tealə şirki bağışlamır, وَيَغْفِرُ مَا دُونَ ذَٰلِكَ لِمَنْ يَشَاءَ Və ondan başqa olan günahları istədiyindən bağışlayır. Və müşrik üçün buyurur ki, وَحَرَّمَ اللَّهُ الْجَنَّةَ عَلَى كُلِّ مُشْرِكٍ Və Allah subhanəhu və tealə müşrikə cənnətini haram etmişdir. وَأَبَى اللَّهُ سُبْحَانَهُ أَنْ يَقْبَلَ مِنْ مُشْرِكٍ عَمَلًا Və Allah subhanəhu və tealə müşrikdən, Allah subhanəhu və tealəyə ortaq qoşan qulundan heç bir əməli qabul etmir. Əv yəqbələ fihi şəfəə və ondan heç bir şəfaati qabul etmir. Əv yəstəcibə ləhu fil əxirəti dəvətəhu və onun axirətdə də heç bir çağrışını qabul etmir. Necə ki, Allah subhanəhu və tealə bu dünyada bizlərə haqqıyla Peyğəmbər sallallahu aleyhi və səlləmin vasitəsilə bizlərə çatdırdı ki, yəni şirkin ən böyük günah olduğunu. Çünki hər bir müsəlman tövhidi və onun əksi olan, onun ziddi olan şirki layiqincə bilməlidir ki, ondan və onun əhlindən və onun dərəcələrindən, onun fəsadlarından uzaq olması üçün. İnsan bir şey bilmədikdə, onu haqqı ilə bilmədikdə ondan uzaq ola bilməz. Çünki insan Rəbbini layiqincə tanıması üçün,
Allah subhanəhu və tealənin sifətlərini, adlarını və sifətlərini layiqincə tanıması üçün yalnız və yalnız tövhidi, tövhid elmini, Allah subhanəhu və tealəni dəqiqləşdirməyi, o elmi dərk etməlidir və onu layiqincə öyrənməli və onu tədəbbür etməlidir, fikirləşməlidir ki, günahlardan uzaq olsun deyə. Çünki müminin həyatının əsası bütün ibadətlərində ona tövhid gərəkdir. Tövhidsiz, yəni heç bir əməl insandan qəbul olunmur. Necə ki, burada Şeyx Rahiməhullah buyurdu ki, yəni müşrikin yəni heç bir Allah Subhanahu və Teala ondan heç bir əməli, heç bir çağırışı ondan qəbul etmir. Və ayət kərimələrdə gəldiyi kimi. فَإِنَّ الْمُشْرِكَ أَجْهَلُ الْجَاهِلِينَ Və həqiqətən müşrik cahillərin ən üstünüdür. حَيْثُ جَعَلَ لَهُ مِنْ خَلْقِهِ نِدَّا Nəyə görə? Çünki o yaradılana, onu yaradana qarşı, onu yaradan Rəbbinə qarşı ortaq qoşdu, şərik qoşdu. Və öz nəfsinə zülüm etdi. وَذَٰلِكَ غَايَةُ الْجَهْلِ Və bu da, bunun bu etdiyi, müşrikin bu etdiyi bu əməl isə cəhalətin ən son həddidir. كَمَا أَنَّهُ غَايَةُ الظُّلْمِ Və həmçinin zülmün ən son mərtəbəsidir. Yəni, Allah subhanəhu və tealəyə şərik qoşmaq. وَإِنْ كَانَ الْمُشْرِكُ لَمْ يَظْلِمْ رَبَّهُ وَإِنَّمَا ظَلَمَ نَفْسَهُ Və deyir ki, müşrik Allah subhanəhu və tealəyə heç bir zülm etmədi. Yəni, şirk etməklə, Allah subhanəhu və tealəyə ortaq qoşmaqla Allah subhanəhu və tealəyə heç bir ziyan verə bilmədi. Allah subhanəhu və tealəyə zülm etmədi. Yalnız və yalnız öz nəfsinə zülm etdi. Və Allah subhanəhu və tealə bizləri şirkdən və şirk əhlindən qorusun. Amin. Və bu fəsil burada tamamlayıb Şeyh Rahiməhullah. Qısa bir fəsildir. Allah subhanəhu və tealə bizləri eşitib faydalanlardan etsin. Allah subhanəhu və tealə bizləri şirkdən və şirk əhlindən uzaq etsin. Allah subhanəhu və tealə bizləri tövhidi layiqincə oxuyub, onu layiqincə başa düşməyi Allah subhanəhu və tealə bizlərə, Allah subhanəhu və tealə bizləri müvəffəq etsin. Allah subhanəhu və tealə bizləri tövhid üzərə bu dünyadan getməyi bizlərə nəsib etsin. Və sallallahu alə nəbiyyinə Muhammed.